14 fevral Sevgililər Günü üçün səhnəmizin elit starı Cəmilə İskəndərova Sevgilim adlı solo konserti ilə sevənləri bir araya topladı. Təşkil olunan konsert proqramı Ümumi Televiziyasının təşkilatçılığı ilə Aygün City-də keçirildi. Tədbirə qatılanlar arasında Elit Star Cəmilənin sənət dostları da iştirak edirdi. Elit Starın sənət dostları öz ifaları ilə tamaşaçıların qarşısına çıxış etdikdən sonra Əlamətdar günü iki qat bayram edənlərin də doğum günləri konsertimiz proqramı ilə təbrik olundu. Konsert proqramı iştirak edənlərin xoş təəssüratları ilə yekunlaşdırıldı.